Salam. Müəssisə resurslarının planlaşdırılması sistemi, proqram təminatının istifadə qaydalarının izahına həsr edilən növbəti dərsimizdir. Mövzumuz insan resursları və əmək haqqı bölməsindən olan şəxsi kartlardır. Şəxsi kartlar müəssisənin işçi heyətinin bütün məlumatlarını özündə saxlayır. Ekranın sol tərəfində müəssisənin strukturu yerləşdirilir. Onun vasitəsilə şöbələr üzrə işçilərin yerləşmələrini görə bilərik. Seçilmiş şöbəyə uyğun onun tərkibində olan işçilər ekrana çıxacaqdır. Yuxarıda gördüyümüz bölmələr müvafiq olaraq işarələndikdə cari işçilər, işdən çıxanlar və əgər arxiv şəxsi kartlar vardırsa onlar ekrana çıxacaqdır. Açıq və bütün bölmələr üzrə də bu əməliyyatı yerinə yetirmək mümkündür. Yeni düyməsinin kliklənməsi ilə yeni işçinin sistemə əlavə olunması prosesi başlayır. Boş şəxsi kartda işçinin anket verilənləri pəncərəsi açılacaqdır. Gəlin izahatı hazır şəxsi kart üzərində davam etdirək. Şəxsi kartların doldurulması zamanı vacib olan bölmələrlə rastlaşırıq ki, onlar doldurulmadığı təqdirdə proqram xəbərdarlıq edəcəkdir. Diqqət yetirməli olduğumuz bölmələrdən biri sosial sığorta nömrəsidir. Çünki buraya yazılan məlumat B3 hesabatında istifadə olunur. Digər doldurulması vacib olan bölmə şəxsin vətəndaşlığıdır. Buradakı informasiya muzlu işlə əlaqədar vergi bəyannaməsində istifadə olunur. Şəxsi kartın bütün rekvizitləri bölmələr üzrə qruplaşdırılır və onlara giriş bölmələrin adı üzərində mausun düyməsini sıxmaqla həyata keçirilir. Gəlin, əmək bölməsinin doldurulması qaydaları ilə tanış olaq. İşə qəbul alt bəndi qulluğa qəbul test imtahanları vasitəsilə keçirilibsə doldurulur. Əlavə et alt bəndi işçinin işə qəbul olma vaxtının qeydiyyatı üçündür. Buradakı bölmələrin doldurulması vacibdir. Əmək müqaviləsi alt bəndində əsas sahə əmək müqaviləsinin növüdür. Bu, işçinin işlədiyi müəssisədə hansı statusa malik olduğunu göstərir. Əmək fəaliyyəti alt bəndində işçinin hansı şöbədə tutduğu vəzifədən onun stavkasına qədər əmək fəaliyyəti qeyd olunur. Burada işçinin cari iş yerini və digər iş yerini qeyd etmək mümkündür. Cari iş yeri üçün vacib olan bölmələr müəssisənin strukturundan şöbənin seçilməsi, təsnifatı, vəzifəsi və stavkadır. Əgər ştat cədvəlində seçdiyimiz vəzifəyə uyğun vakant yeri yoxdursa, sistem xəbərdarlıq edəcəkdir və işçini qeydiyyatdan keçirməyəcəkdir. İş məlumatı alt bəndi bölməsində doldurulması vacib olan sahələr iş vaxtı və iş vaxtının miqdarıdır. Çünki onların səhv doldurulması əmək haqqının səhv hesablanmasına səbəb ola bilər. Staj alt bəndində işçinin istənilən vəzifədə işləyən zaman hansı növ stajın və ya hansı əmsalla hesablanması haqqında məlumat əks olunur. Əmək haqqı alt bəndində isə işçinin əmək haqqı informasiyası yerləşdirilib. Əgər işçi işdən çıxıb və ya öz iş yerini dəyişibsə, o zaman çıxma, yer dəyişmə alt bəndindən istifadə olunur. Əgər işçi öz ərizəsinə əsasən ştatlar ixtisar olunduğuna, müəssisə ləğv edildiyinə və ya hər hansı başqa səbəbə görə işdən çıxıbsa, bu zaman müvafiq sahəyə həmin səbəb qeyd olunaraq OK düyməsi kliklənir. Struktur bölmənin dəyişdirilməsi, aşağı vəzifəyə keçirilmə və ya vəzifədə irəli çəkilmə qeyd edilərsə, sistem işdən tam azad olma kimi yox, cari müəssisədə ya vəzifəsini, ya da işlədiyi şöbəni dəyişmək kimi başa düşür. Bu zaman yer dəyişmə düyməsi kliklənir. Açılan pəncərədə yeni iş yeri seçilir. Yeni vəzifəsinə aid əmək haqqı və məzuniyyət dövrünə məlumatı daxil etmək lazımdır. İşçi işə qəbul olunanda onun məzuniyyət dövrü və məzuniyyət günlərinin sayı haqqında məlumatlar daxil olunmalıdır. Bu,
məzuniyyət kartının yazılmasında istifadə olunan informasiyadır. Əlaqələr arxiv bölməsi işçinin əlaqə vasitələrini daxil etmək və əgər o tutduğu vəzifədən azad olunubsa və onun şəxsi kartını arxivə daxil etmək lazımdırsa, istifadə olunur. Buradakı mail ünvanı bildiriş modulunda istifadə olunur. Həmin bölməyə müvafiq informasiya yazılmadıqda, inzibatçı işçiyə heç bir xəbərdarlıq göndərə bilməyəcəkdir. Bildiriş modulu haqqında isə inzibatçılıqda məlumat verilmişdir. Şəxsi kartlarda yazılmış bütün informasiya, işçi iş yerini tərk etsə və ya vəzifəsini dəyişsə belə, onun əmək haqqı, məzuniyyət dövrü və s. bu kimi bölmələrdə dəyişikliyi arxiv şəklində özündə qeyd olunan dəyişmə tarixi ilə saxlayır. Bu isə kadrlar şöbəsinin istədiyi məlumatı nə vaxt yazmasından və ya dəyişiklik etməsindən asılı olmayaraq tapmasına imkan yaradır. Axtarış sahəsi haqqında gələn dərsimizdə məlumat verəcəyik. Diqqətinizə görə təşəkkür edirik.